Köy avtobuslar. İdman müəllimi əli ilə məktəbin darvazasına yaxınlaşan köy avtobusları göstərdi. Budur, gəlirlər. Avtobuslar gəlir. Avtobuslar içəri daxil olub, sinif cərgələrinin qarşısında dayandı. Üç avtobus gəlmişdi. Üç iri avtobus. Rayonlara gedən avtobuslar kimi. Amma üstlərində bir dənə də olsun, yazı yox idi. Hətta maşınların markasını belə oxuya bilmirdim. Nə avtobuslardı bu? Niyə biz onları minməliyik? Heç nə bilmirdik. Avtobusların qapısı açılanda içəridə sürücüləri gördük. Bizim direktor tez soruşdu. Ay qardaş, bu nə məsələdir? Nə baş verib, hara aparırsınız bizi? Avtobus sürücüləri də çiyinlərini çəkib cavab verdilər. Biz bilmirik valla, bizə də deyiblər ki, hamını avtobuslara yığıb içəri şəhər metrosuna sürək. Siz kimsiz ki? Bu nə avtobuslardır? Hansı nazirlikdənsiz? Biz sadəcə sürücüyük, adi avtobus sürücüsü. Tez eləyin minin maşınlara. Sizi tez aparmalıyıq, bizə vaxt qoyublar. Bu sözlərdən sonra müəllimlər və uşaqlar avtobuslara axışmağa başladı. Məni də itəliyib özləri ilə avtobusa soxdular. Bax, həmin an doğrudan qorxmağa başladım. Axı, mən neçə ildir ki, ancaq atamın maşını ilə gedirəm. Bəlkə atam gələcəyindir. Mən avtobusa minmirəm axı. Nəyə görə? Məktəbimizin uşaqları bir neçə avtobusa bölündülər. Mən də qonşu siniflə düşdüm. Ya qarşıq sinifləri idi? Bilmədim dəqiq. İçəri basa-basa idi. Uşaqları seçə bilmirdim. Bir neçə dəqiqədən sonra avtobuslar hərəkətə gəldi. Biz yavaş-yavaş darvazadan bayra çıxdıq. Enli şüşələrdən şəhər görünürdü. Bakıda belə bir mənzərə heç vaxt görməmişdim. Elə bu mənzərədən sonra içəridə səs-küy salan ən dəcəl uşaqların da ağzı bağlandı. Küçələrdə bir nəfər də olsun, adam yox idi. Xarici maşınlar yolların ortasında atılmış, qapıları açıq, bəzilərinin işıqları yanırdı. Bütün marketlər və restoranların qapısı açıq, boş küçələrdə ancaq xüsusi fövqəladə halların patrulları fırlanır, traktorlar yolları mini avtomobillərindən təmizləyir, göy avtobuslara yol açırdı. Bəzi qəribə uniformada hansısa zabitlər, ya həkimlər, ya alimlər seçmək olmurdu. Ora-bura qaçır, avtobuslara göstəriş verir və tək-tük qalan adamları maşınlarından çıxarırdılar. Çox uzaqda göy avtobuslar gedirdi. Arada mən arxaya, bizim avtobusun arxası ilə gələn iki avtobusa baxırdım. Biz Hüseyin Cavid prospekti ilə gedib şəhidlərə tərəf düşdük. Bütün şəhərdə nəsə bir təlaş vardı. Partlayan bir yer görünmürdü. Qan yox idi, tüslü yox idi. Amma ümumi ab-hava hansısa bir təhlükəli fırtınadan qabaqcı səssizliyi xatırladırdı. Avtobuslar Flame Tower'in yanından aşağı dönərək içəri şəhər metrosuna tərəf yönəldi. Baksovetə yaxınlaşdıqca içəridə gərginlik artırdı. Ağlayan qızların da sayı çoxalmışdı. Hətta bəzi müəllimələr uşaqları sakitləşdirməkdən özləri panika yaradırdılar. Bir neçə saniyəyə qala divarlarının yanında, metronun girişindəki şüşə piramidanın arxasında avtobusumuz dayandı. Amma qapılar hələ də bağlı idi. Elə bu an sürücü üzünü arxaya çevirib, avtobusun içərisində səs verən mikrofon qoşdu. Hörmətli sərnişinlər, zəhmət olmasa əvvəldən axıra kimi hamınız əl-ələ tutun. İndi qapılar açılacaq və sizi metroya ötürəcəklər. Diqqətlə avtobusun qapısının ağzına baxdım. Xüsusi zəncirlənmiş kiçik bir yol düz metronun qapısına kimi gedirdi. Əl-ələ tutub sürücünün qapını açmasını gözlədik. O düyməni basan kimi qapılar açıldı və biz yavaş-yavaş boş şəhərə çıxdıq. Bu cür ölü sakitliyə hələ heç yəndə rast gəlməmişdim. Həmişə insanlarla qaynayan içəri şəhər stansiyasının qarşısında indi təkcə patrul maşınları fırlanırdı. Şüşə piramidanın şəffaf pəncərələrindən içərdəki əli silahlı qaravul və hansısa spesnaz işçiləri görünürdü. Amma onlar da çox qəribə idi. Heç polis patrullarına oxşamırdılar. Atamı görmək istəyirdim həmin an. Təsadüfən bu yoldan keçərkən onu görmək istəyirdim. Amma yox idi. Heç kəs yox idi. Biz kiçik dəmir cığırla metroya doğru hərəkət edirdik. Yolun kənarında metro işçiləri bizi sakitləşdirməyə çalışırdı. Qorxmayın uşaqlar, narahat olmayın. Sizin tanışlarınız, yaxınlarınız hamısı içəridədir, qorxmayın. Bu sözlərdən sonra biz
Daha həvəslə hərəkət etməyə başladıq. Çox qəribə idi. Mən gözləyirdim ki, qapı açılan kimi içəridə səs salan oğlanlar ya ağlayan qızlar hərəsi bir tərəfə dağılışacaq. Amma sən demə, təhlükə anında heç kəs dəstədən ayrılmaq istəmir. Hətta ən avara uşaqlar da quzu balası kimi əl-ələ tutub, başlarını aşağı salıb, sakitcə hərəkət edirdilər. İndi tarix müəlliminin mağarada sürü halında yaşayan ilk insanlar haqqında danışdıqları yadıma düşürdü. Bu doğrudan da belə idi. Hamı qorxusundan çox intizamlı olmuşdu. Şüşə piramidanın içinə daxil olub, eskalatorlarla aşağı enməyə başladıq. Bizim arxamızda digər avtobus gəldi. Orada da başqa adamlar vardı. Qocalar, cavanlar, fərqli adamlar. Sonuncu adam da içəri girəndən sonra metro işçiləri qapıları bağlayıb, gözətçilərə nəsə dedilər. Metro işçilərinə sual vermək istəyirdim. Amma eskalatorlar endikcə gördüyüm mənzərə məni dəhşətə gətirirdi. İçəri şəhər metrosunun içərisində böyük dəmir yoxlayan aparatlar yerləşdirilmişdi. Lap aeroportdakı kimi. Onlardan o tərəfdə isə böyük masalar, müxtəlif ev əşyaları, qazanlar, konserv bankaları və digər əşyalar vardı. Metro böyük bir sığınacağa çevrilmişdi. Özümü qaçqın kimi hiss edirdim. Bizi niyə bura gətiriblər axı? Nə baş verib şəhərdə? Eskalatordan endikcə, bizi metal yoxlayan aparatların arasından keçirtdilər. Ciblərimizi boşaltdıq. Mobil telefonu vermək istəməyəndə, aparatın yanında əyləşən xanım gülümsüyüb, dedi. Xanım, bu sizin təhlükəsizliyiniz üçündür. Əsəbi-əsəbi, xeyr, dedim. Bu mənim şəxsi mülkiyyətimdir. Siz onu mənim əlimdən ala bilməzsiniz. Mən atamla danışmalıyam. Qadının sifəti də dəyişdi, səsi də. Az, elə bilirsən mənə telefon lazımdır. Ver bura görək, dövlət deyir da. Heç nə başa düşmədim. Növbədə dayananlar arxadan itələdilər məni. Ver də, uzatma, növbəni saxlama. Telefonu versəm atamla necə əlaqə saxlayacaqdım. Birdən müharibə başlasa, birdən bu fikirlərlə sıradan çıxıb kənarda dayandım. Bilmək istəmirdim bizi hara aparırlar. Amma hər nə olur olsun, telefonumu niyə istəsinlər ki? Bu nə deməkdir? Yox, vermirəm. Qoy növbə qutarsın. Siz mənə nə baş verdiyini deməmiş, telefonumu verməyəcəm. Qadın tərs səsməyə baxıb, ağzını büzdü. Sonra növbəti adamları yoxlamağa başladı. Uşaqlar içəri getdikcə, mən laf qorxurdum. Bir neçə dəfə də atama zəng eləməyə çalışdım. Amma heç nə alınmadı. Zəng satmırdı. Dalğanın olmadığı vaxtda, hələ metroya da salırlar bizi. Adamlar getdikcə telefonlarını qoyur, bəzi oğlanların arxa cibindən bıçaq çıxırdı, bəzi qızların çantasından notbuk. Hamı da dəmir əşyaları aparatın qarşısındakı səbətlərə qoyurdu. Arxadan qara kapşonlu oğlanın da gəldiyini gördüm. Növbə ona çatanda qadın dedi, telefonunu ver. Oğlan əllərini qaldırıb, yoxluyun, dedi. Mən telefon işlətmirəm. Qadın onun aparatdan keçməsini istədi. O aparatdan keçdi və heç bir siqnal olmadı. Həqiqətən üstündə telefon yox idi deməli. Qəribədə axı, deyəsən mən onun əlində telefon görmüşdüm məktəbin həyətində. Niyəsə onun içərdə olmağı mənə rahatlıq verirdi. O sonuncu idi. Növbə yenidən mənə çatdı. Ay qız, de gəlirsən ya yox. Xanım, mənə nə baş verdiyini deyin. Bizi niyə bura salmışsınız? Mən nə bilim, mən də sənin kimi. Görmürsən ölkədə nəsə baş verib. Bizi əsəbləşdirməkdənsə, bəlkə adam kimi keçəsən içəri. Niyə telefonla yığırsınız? Olmaz da, olmaz. Mənə belə deyiblər, mən də belə eləyirəm. Kim deyib? Kim deyib, nə kim deyib? Metronun rəisi hamıya deyib. Nəyimə lazımdır sənin telefonun? Bax bura, 5 səbət telefon var. Bəlkə aşağıda şualanma var. Nə bilim, nə zibil var. Ona görə olmaz. Mənə deyiblər, mən də eləyirəm də. Aşağıda? Harda aşağıda? Telefonu ver, keç gör də harda. Məktəbimizin uşaqlarından da ayrıldın bu tərsliyinə görə bax. İndi burada davil əməyin yeri yoxdur. Uşaqlar da getdikcə məndən uzaqlaşırdı. Eyni sürüdən ayrılma qorxusu məni də özünə tabi etmişdi. Tez telefonu səbətə tulluyub, uşaqların arxasınca qaçdım. Amma onlar çox uzaqdaydılar. Aradan artıq xeyli adam keçmişdi. Növbəni də poza bilməzdim. O da növbədən geri qalmışdı. Ona çatanda yenidən özümü itirdim. Yanında axmaq kimi görünmək istəmirdim. Qorxu üzümdəki bütün gözəl cizgiləri silmişdi. Amma yenə də ona yaxın olmaq istəyirdim. Bizi qatar yolları gedən hissəyə gətirdilər.
Orada yerə pilləkən qoymuşdu. Hamı bu pilləkənlə dəmir yollarının arasına düşürdü. Qorxudan ürəyim əsirdi. Əl fənərləri ilə işıq salaraq bizi qaranlıq tunelə aparırdılar. Bizi ayrı-ayrı qruplara bölürdülər. Heç ağlıma gəlməzdi ki, içəri şəhər metrosunda tunellərdən əlavə böyük bir darvaza da var. Həmin darvazadan içəri geniş bir yol gedirdi. Biz bu yolla gedirdik. Qıraqdan kimsə qışqırırdı ki, hamı eşitsin. Divarlara əl vurmayın, cərəyan ola bilər. Ayağınızın altına baxın, ehtiyat olun. Hamı növbə ilə, indi aşağı inəcəyik. Birazdan tunel işıqlandı və biz azca geniş bir zala daxil olduq. İçərdən qəribə metro qoxusu gəlirdi. Zalın qarşısında liftlər vardı. Lap köhnə binalardakı sovet liftləri kimi. Bunu görən hamı təəccüblənirdi. Metronun içində lift, amma adamlardan biri o birisinə dedi. Gördüyün, mən sənə deyirdim ki, metroda MTN liftləri var, yerin dibinə gedir, orada da bunkerlər var. Sən inanmırdın. Bizim qohumumuz polkovnikdir. O, özü neçə dəfə bura düşüb. Hər şey yuxu kimi gəlirdi mənə. Bircə şeyə görə rahat idim. O da əynimdəki geyimim. Kabloklu qızlar bu dəmir dümürlü tunellə hərəkət eləyib, lap zürüm çəkirdilər. Bizi aparan dəstə başçısı üzünü cəmaata tutub dedi. Hörmətli vətəndaşlar, burada liftlərə minib təhlükəsiz yeri gedəsiz. Aşağıda sizi qarşılayacaqlar. Amma xahiş edirik, növbə ilə minin. Bir liftə 5 nəfərdən artıq adam minə bilməz. Liftə hərəkət etməyin, düymələri basmayın. Bu liftlər çox köhnədir. Ehtiyatlı olun, yadınızdan çıxarmayın. Hər kəsin təhlükəsizliyi ən birinci özündən asılıdır. Bu sözlərdən sonra liftin düyməsini bastı və cəmaatı 5-5 içəri bıraxdı. İki lift dayanmadan aşağı yuxarı işləyir, kütlə getdikcə azalırdı. İçimdə qəribə bir qorxu vardı. Tənhalıq qorxusu. Dayı evə qayıtmamaq qorxusu. Ölmək qorxusu. Növbə bizə çatanda diksinib sanki yuxudan oyandım. Biz liftə daxil olduq. Mən, qara paltarlı oğlan, tanımadığım bir qadın, 12-13 yaşlı daha iki oğlan. Lift yavaş-yavaş aşağı inməyə başladı. İçəridə mərtəbələri göstərən ekran işləmirdi. Qara paltarlı oğlana baxırdım. O da mənə baxırdı. Bunu istədiyindən etmirdi. Sadəcə üzbəüz düşmüşdük. Belə çətin bir vəziyyətdə hələ sevgidən həyəcanlanmağa da cürətim çatırdı. Nə baş verirdi mənimlə? Niyə? Lift endikcə zırıldayır, aradı divarlara sürtünürdü. Doğrudan da köhnə, paslı lift idi. Aşağı indikcə hiss edirdim ki, günəşi hələ uzun müddət görməyəcəm.